Mən öz məhəlləmizdə danışmayacağam. Aparsın öz bizi dilbaş kimi. Rəşad, məhəllənin nə fərqi var ki? Sayılırıq hər yerdə vətəndaş kimi. Biz o vaxt sizin kimi şairləri yalaqırmışıq əlimizdə qarandaş kimi. İxtiyarın yox qırasan sən bizi. Nəqşi vuran var bizə nəqqaş kimi. Sən nə bilirsən sənsin də özüyəm. Bəlkə zarafat eləyirəm həm yaş kimi. Toylara ancaq canavar tək gedir. Sizdə qruplaşmadır bozbaş kimi. Sizin qruplaşma da qalmır dala. Polnu komandasız Beşiktaş kimi. Ona görə ehtiyatlı tərpənirsən. Qabaqda Pınhan da Həsən Şaş kimi. Heç səni Həsən Şuşa oxşatmıram adı bəzənmisən Lalə Azərtaş kimi. O təhvirin bir ucu özümə də çatdı. Sən məni sayılırsan əməkdaş kimi. Rəşad şahlıq edəndə söz sarayına, yox idi Zət sarayına fərraş kimi. Pınhan da şahlıq eləyəndə sənətdə. Hərəmxanada qalırdı oynaş kimi. Kimləri gördüm gəlib kiməsə, bilmədim öz qədrimi külbaş kimi. Обращение к родному городу. По такому поводу мучу воду.